Dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Çox təcili dövlət ipotekasına yararlı olan mənzilimiz satışa çıxıb. Mənzilimiz yerləşir Yeni Yasamalda, Osmanlı hamamının yaxınlığında. Mənzilimiz 9 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Qanuni 3 otaqdır, 90 kvadratdır, kupçası var, dövlət ipotekasına yararlıdır. Mənzilimiz orta blokdur. Qaz, su, işıq daimidir. Mənzilimizin istilik sistemi kombidir. Keçid alırıq mənzilimizin yataq otağına. Skvaznoy mənzildir, Leningrad proyektidir. Mənzilimiz çox təcili satılır. Real alıcılarımız olarsa endirim olunacaq. Əziz izləyicilərim, start qiymət 185 mindir. Mənzilimizin artırması var. Qatılıb geniş yataq otağı yaranıb. Skvaznoy mənzil, qanuni 3 otaq. Mənzilimizin mətbəx hissəsi orta blokdur, 3 otaqdır, 90 kvadratdır. Qeydiyyatda heç kim yoxdur, dövlət ipotekasına yararlıdır. Mənzilimizin sanitar qovşağı və hamam hissəsi bir yerdədir. Mənzilimizin qonaq otağı artırması var. Geniş qonaq otağı yaranıb. Mənzilimiz əşyasız satılır. Start qiymət 185 mindir.